Axşamınız xeyir olsun, dəyərli izləyicilər, ekranında əyləşib bizi izləyən və burada olan hər bir kəsi salamlayıram. Xoş gördük hamınızı, gül kimi şov öz efrini davam etdirməkdədir. Bəli, dəyərli dostlar, bugünkü efrimizi 1-ci və 2-ci Qarabağ müharibəsində canından və sağlamlığından keçən hər bir qardaşımızı yad etməklə başlamaq istəyərdik. Ümumiyyətlə, bu 30 il ərzində bu münaqişədə əziyyəti olan, bu münaqişədə qəhrəmanlıqla vuruşan, döyüşən, öz həyatını fəda edən hər bir qardaşımızı hörmətlə anırıq. Dəyərli dostlar, şəhidlik elə bir zirvədir ki, o zirvəyə heç kəs çata bilməz. Hətta bir çox hədislər var bizim Peyğəmbərimiz sallallahu əleyhi səlamın şəhidlərlə bağlı. Onlardan biri də şəhidlərin öləndən sonra cənnətə düşməsi ilə bağlıdır. Cənnət elə bir yerdir ki, hamı ora düşmək istəyir və düşəndə oranı tərk etmək istəmir. O naz-neymətləri görəndən sonra, onlara dünya təklif olunandan sonra dünyaya qayıtma haqqında fikirləşmirlər. Yalnız və yalnız şəhidlər dünyaya qayıtmaq haqqında öz fikirlərini bildirirlər. 10 dəfə də olsa biz yenidən dünyaya qayıdıb Allah yolunda, torpaq yolunda öz canımızı verməyə hazırıq. Görün, bu an, bu məqam nə qədər yüksəkdir ki, onlar yenidən qayıdıb, yenidən həmi anı yaşamaq istəyirlər. Şəhidləri hörmətlə anırıq. Zatən yeri cənnətliydi, cənnətlə müjdələniblər və ailələrinə baş sağlığı veririk biz, dəyərli dostlar. Bir hədisi də qeyd etmək istəyirəm ki, şəhidlər axirətdə öz əhli beytinə, yəni öz qohumlarına, öz evindən olanlara, ailələrindən olanlara 70 nəfərə şəfaət diləyə bilərlər. Bu da bax onlara verilən ən böyük nemətlərdən biridir. Məlum məsələlərlə biz bir həftə idi ki, efirdə yox idik. Hörmət əlaməti olaraq biz gözlədik və bu həftə də sırf milli vətənpərvər ruhunda milli musiqilərimizlə, muğamlarımızla bu həftəni bərabər keçirdəcəyik. Ümumiyyətlə, bu 44 günlük müharibəni yad eləyəndə Azərbaycan ordusunun bir tarix yazdığını gördük və təbii ki, başda Ali Başkomandanımız, Cənab Prezidentimiz İlham Əliyev olmaqla bütün dünyaya dəmir yumruğu biz göstərə bildik. Amma daha bir yeni tarix yazıldı ki, bütün dünya artıq məhz bu andan, bu məqamdan danışır. O da ki, 24 saat ərzində keçirilən bu məlum əməliyyatla bağlı idi ki, hal-hazırda bütün dünyanın dövlət başçıları olsun, bütün orduları olsun məhz bu hadisənin necə baş verdiyini və özlərinə artıq bir dərsliyi kimi götürməkdədirlər. Bəli, bu 24 saat ərzində də bir çox biz şəhid verdik və onları da hörmətlə anırıq. Dəyərli dostlar, bugün bizim milli sənətimiz olan muğamın iki sevilən ismini dəvət etmişik və bir də ki, bizim bayrağımızı xarici ölkələrdə təmsil eləyən, qaldıran idmançımız qonağımız olacaq. Qonaqlarımız artıq buradadır və bir-bir onlar yaxınlaşacaqlar. Bunun üçün biz aşağıya bağlanırıq. Bəli, Gül kimi şounun ilk qonağı səsinin gözəl ahəngi ilə və gözəl ifası ilə Tural Salmanov gəlir. Tural bəy, xoş gəlmisiniz. Xoş gününüz olsun, salamlayıram sizi və bizi izləyən bütün tamaşaçıları. Ümid edirəm, bugün çox gözəl, maraqlı bir veriliş olacaq. Tural bəy, sizə belə bir sual verək. Bu incəsənətə gələndən bəri, yəni kollecdən bəri bu günə qədər imtahanlar verirsiniz. Bu müsabiqələr də aiddir buna. Yaxşı, ən çətin imtahan sizin üçün hansı olub? Əslində, mən hər səhniyə çıxanda, ümumiyyətlə, hər ifa elədiyim zaman bir məsuliyyət hiss eləyirəm. Çünki bu belə də olmalıdır. Bizə nə qədər insanlar baxır, dinləyir, ehtiyat eləyirsən, nə də səhv eləyirsən, nə eləyirsən. Ancaq ki, təbii ki, xalq ulduzu vaxtında biz bir neçə ay canlı yayımla ifalar eləyirdik. Böyük-böyük əsərlər, bəstəkarlarımızın, mahnıların. Təbii ki, ən çətin imtahanlardan birincisi oraydı. Yaxşı, elə bir mahnı olubmu ki, yəni demişsiniz ki, mən bunu oxumaq üçün hələ hazır deyiləm və yaxud da elə bir məqam gəlməyib ki, o mahnını oxuyasınız?
Olubdu, amma mən bugün o mahnını yəqin ki ifa eləyəcəm, həmin mahnını Cahangir Cahangirov böyük bəstəkarımızın Bakı haqqında yazdığı mahnı o mahnı idi və onun axır ki oxudum onu. Bəli, demək məqam həmin məqamdır. Onda bugün ifa eləyəcəm onu. Elə isə gedək studiyaya. Studiyaya getməmişdən qabaq bizim artıq reklamımızın vaxtıdır. Elə isə elə buradaca reklamlara çıxaq, sonra gedək studiyaya. Reklamlar. Dilimizin əzbərisən, ay elimin, obamın yaraşığı, babaların yadigarı, gözlərimin ışığı. Dilimizin əzbərisən, ay elimin, obamın yaraşığı, babaların yadigarı, gözlərimin. Neçə gün dolanıb, ay dolanıb, illər ötüb, şərəfini dastan edib, nəğmə kimi illər edib Bakımız. Balanam, dolanam, başınam mən. Bakı mənim məskənimsən Bulud ötər, göy açılar Dalğalara, cumara qalayılar Gülavarı mih gətirər Sərin olar havalar Bulud ötər, göy açılar Dalğalara Qağayılar Günavarı Mək gətirər Sərin olar havalar Küçələrin Bəli bəzəkli Yaşılər Var şəhərin Küçələrin Əğməlimin Səsli çıraq Var şəhərin Bakımız Balanam, dolanam, başına mən Küləyin gör səsimiz Torpağım bulmazız Sən mənimsən Bakı mənim məskənimsən Ayelin dövlətin şöhrəti şanı Adın ilə fəxr eləyir Azərbaycanı Buruqların yan yanadır Ayelin dövlətin şöhrəti şanı Adın ilə fəxr eləyir Azərbaycanı Tarixinin yadigarı Bakımız Balanam, dolanam başına mən Küləyin gür səsimiz Torpağı bulmazız Sən mənim, sən
Bakım mənim məskənim sən, Bakım mənim məskənim sən. Hoş gelmişsin Tural. Hoş gördük. Eyleş Zähmet olmasa. Özün hansı bölgeden sen? Özüm... Eyleş. Zəngilan rayonunun Albayeli kəndində doğulmuşam. Keçmiş məcburi köçkün. Yoxdur. Belə deyim. Da o yoxdur, yəni keçmiş dedim. Unutmaq lazım bəli, deyil. Bəli, bəli. Keçmişi unutmaq keçmişi lazım, unutmaq lazım ki, deyil. Ama... Onun üçün keçmiş dedim bəli. Ki... Düşmən hər zaman deyir oyaqdır məsələsi, amma şükürlər olsun bizim dövlətimiz, ordumuz onları məhv eləyib. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, Allah bütün əsgərlərimizi qorusun. İnşallah hər zaman elə qələbə, qalibiyyət bizim olsun arzulayım. Bəli, bizə o yaraşır. Bizə o yaraşır. Doğrudan da bu 30 ilə yaxın bir müddətdə... Hər məclisdə, harada bir yığıncaq olurdusa, yəni arzu var idi, istək var idi. Əvvəldə və ya axırda fərq eləməz, növbəti belə yığıncağın o torpaqlarda bəli, olsun deyə. Və həmin arzu reallaşdı, yəni həmin istək reallaşdı. Deyərdim ki, biz doğrudan da xoşbəxt insanıq ki, yəni bu anı yaşayırıq və onu öz üzərimizdə hiss eləyirik ki, bir... 5 il bundan öncə necə idi və indi hal-hazırda necə idi? Təbii ki, indi yaramız hələ ki təzədir. Biz qardaşlarımızı itirmişik, bəli, bir çox qardaşlarımızı görürük ki, sağlamlığını itiriblər. İçimizdə bir yara var, amma yenə də başı dik bir xalq. Başı dik, bəli. Allah hər zaman başımızı dik eləsin bugünkü gün kimi. Bir vaxtlar mən 9 yaşındaydım Zəngilandan çıxanda. Göyüzün... Top tüfənc toz duman bürümüşdü. Amma mən sonradan Ağalı kəndində oldum. Orada bir tədbirdə Ağalı kənd layihəsinin bəli, hazırladığı Ağalı kənddə oldum. Və o vətən torpağının isini çəkdim, qoxladım. Yəni ki, belə deyim, tamam başqa bir, elə bir təzədən doğuldum. Və göyün üzü də açıq idi. Torpaq da gülür, havada. Yadındadır yani, ümumiyyətlə, 9 yaşına kimi o dövür. Gelib deydin mi oralara, məsələn, hansısa bir bulaq olsun və yaxud da ki, hansısa bir haradasa ev var isə oralara deydin mi, gördün mü? İndi hələ ki, icazə verilən yerlər qədər, hara qədər, çünki təhlükəsizlik Təbii. Məsələləri var. İnşallah ki, və bizim cənab prezidentimizin Albayəli kəndinin bu yaxında təməli qoyuldu bizim kəndimizin. Və rayon, şəhərin mərkəzinin, inşallah nə qədər qohu, məğraba, bizim Zəngilan cəmatını görürəm, nə qədər ruhundan, həvəsindən o günü gözləyirlər qayıtmağın. Elə hətta mənim özüm, belə deyim də, qeyri-adi bir həyəcanlı his var. Yəni, gözləmədiyimiz bir abuhava yaranıb da, belə deyim sizə. Bakı da bizim ürəyimizdir, döyünən ürəyimizdir təbii ki. Bakı bizə qucaq açıb. O deyirik, haralısan dilini gətirmədilər. Yenə də biz haralı deyəndə o mənada nəzərdə tutmuruq ki, kimisə bölək. Sadəcə olaraq hər bölgənin, məsələn, şimal bölgəsində bir çox millətlərimiz var bizim də. Ləzgilər var, qırızlar var, caxurlar var, avarlar var. Qonaqpərvər gözəl insanlardır. Bir çox fərqli millətlərdir. Daha sonra cənuba getdiyi də başqa millətləri görürük. Qərbdə bir bax, sadəcə olaraq onu bilmək istəyirik ki, adət ənənələr nədir və ümumiyyətlə baxışları necə olur. Bakı... Tarix boyu Bakıya baxanda görürsən ki, Bakıda həm çox millətlər yaşayıb, həm də ki, Azərbaycan-Qafqaz bölgəsində yaşayan millətlərlə yanaşı, qərb ölkələrindən də müxtəlif ingilislər olub, burada Norveçlər olub, İsveçlər olub, Nobel qardaşları gəlib burada qalıblar hətta. Və 1800, mədəniyyət mərkəzi olub. Təbii, 1890-cı illərdən bəri meqapolis idi artıq Bakı. Və bir çox, bu indi biz son 90-cı illərdən sonraki bu xarici brendləri gördük, otellər olsun, avtomobillər olsun, o vaxtı ilki nə var idisə hamısı burada olurdu. Amma o mahnıda qağaylar var, ha. Bəli. Onu bilmirəm, qalıb yoxsa yox. Var indi qağay bizdə, görürsən mi? Bakı bulvarında orada gəzəndə birdən orada görürsən. Var məncə. Ümumiyyətlə, mən görməmişim. Məncə var. Var? Var.
Yəni o Bakı haqqında mahnıların çoxunda o qağaylı sözləri var. Var, amma sadəcə olaraq artıq qağaylar da köçüb gedib məhəllə gəlir ki. Daha bir qonağımız var. Mən istərdim ki, bizim idmançı qonağımız hal-hazırda aşağıda bizi gözləyər. İstərdim ki, Səmədi Namiq hal-hazırda bizə təqdim eləsin və göndərsin bura. Bəli, Gürkim Şonun növbəti qonağı Azərbaycanı dünyanın bir çox ölkəsində layiqincə təmsil edən 6 qat dünya çempionumuz Səməd İbrahimov gəlir. Səməd bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətiniz üçün, sizin verişlə, rəhbərliyindən tutmuş əmək iştirakçısına kimi hamısını təşəkkürmə bildirirəm. Gül kimi şou, həmişə gül kimi olsun, daim olsun, uzun ömürlü olsun. Səməd bəy, uğurlarınızın sayı həddi çoxdur, həddən artıq çoxdur. Yaxşı, bu qazandığınız uğurlar, belə deyim, yəni sizə ən çox zövq verən hansı olub uğurlarınıza? Uğurlarımın içində ən çox zövqlü olan 2009-cu ildə Ukraynanın Xarkov şəhərində erməni rəqibi ilə döyüşüm olub, dünya çempionatım. Bu rəqibi mən həm həyəcanlı idim, həm də onu qalib gələndən sonra təkrarən 2012-ci ildə Batumi şəhərində yenidən revanşa dəvət etdi mənə və orada da qalib gəldik. Və indi inşallah 2025-ci ildə Almaniyada döyüşümüz var, revanş döyüşü. Səməd bəy, indi isə siz studiyaya getməlisiniz, biz də reklamlara bağlanmalıyıq. Reklamlar. Yaddaşımızı təzəliyirik, fikirləşirik görək harada olmuşuq, necə olmuşuq. Nəysə, onu sonra fikirləşərik. Dəyərli dostlar, Əlbəyaxa döyüş və kontakt karate üzrə dünya şempionu və Avropa mükafatçısı bizim qonağımızdır. İstəyərdim ki, Səməd İbrahimovu dəvət eləyək bura. Əyləşin zəhmət olmasa. Mikrofon, buyurun sizə. Necəsiniz? Yaxşıyam, çox sağ ol. Siz necəsiniz? Şükür, bu kontakt karate və Əlbəyaxa döyüş. Onu bildim. Kontakt karatenin bildim. Bu Əlbəyaxa döyüş deyəndə orada nəyi nəzərdə tutulur? Burada eyni qaydasız döyüş növü kimidir. Aha. Burada fərq ondadır ki, bu Əlbəyaxa döyüşdə bəzən hərbiləşdirilmişdir. Silahdan, bıçaqdan, odlu silahdan, dəyənəkdən müdafiələrdir. Aha, bizdə özünü müdafiə bilir. Bəli, bəli, özünü müdafiələrdir. Yəni köhnə dilləndirsə sambobuna aiddir. Bəli, Bayavoy sambodan götürülüb. Rukapaşın boyu deyək, rus dilində keçirsək, bizim dildə əlbəyaxa döyüş, özünü müdafiə. Bir növ MMA. Bəli, MMA. Bir növ. Bəli. Haralarda çıxış eləmişsiniz, nə etmişsiniz? Bir məlumat verin görək. Bir çox, dünyanın bir çox ölkələrində iştirak eləmişik. Yəni ilk... Bu nədir? Mən elə bilirdim ki, yalnız bizdə belə olur, aparıcılarda, idmançılarda. Olur, bəzən o məşqi o gecə saat 11-12 kimi bizim qruplar olurdu. Yəni ondan sonra çıxıb gedəndə də biraz yeməyə fikir verməyəndə, yeməsən də olmur, enerji qalmır səhəki məşqə. Yeyəndə də beləsinə biraz qarın deyək, sizin kimi qarın buraxırıq. Təskinli tapdıq, yəni oradan ki, idmançıda da olur. Mən hər dəfə belə idmançıları görəndə özümdən fəxr eləyirəm ki, sən demə, mən də idmançı ola bilərmişəm. Niyə olmursunuz ki, cavab? Niyə olmursunuz? Haçan istəsəz canla başa nümayəndəliyində, təşkilatçılığında. Buyurun. Təşəkkür eləyirəm. Mələ gəlir ki, o qatar ki var idi. Onun dalınca ancaq baxmaq qalacaq mənə. Deməli, sizin öz dərnəyiniz var da, yəni? Bəli. Bizim yeni yasamalıdır. Mən həm də Azərbaycanda Əlbəyaxa döyüş növləri təşkilatının rəhbəriyəm. Rəsmi Azərbaycanda bizim zallarımızın biri yeni yasamalıdır fəaliyyət göstərir. Biri də bu təzəlikdə Masazırda Qurtuluş 93-də fəaliyyətə başladı. Aha. Neçə yaşından uşaqları qəbul edirsiniz? Biz 8 yaşından yuxarı. 8 yaşından Bəli. Yuxarı. Niyə aşağı yox? Biraz bizim idman növü ağır olduğu üçün. Aha. Ona görə 8 yaşından yuxarı. Sümüklər formalaşmalıdır. Biraz özünü dərk eləməlidir yəqin ki. Yaxşı, mən həmişə bilirsinə maraqlıdır. Bu idmana gedəndə, mənim yadımdadır bu 90-ların əvvəlləri ki, biz idmana gedəndə bu karate falan təzə başlayırdı. Sovet dağılandan sonra bu post-sovet ölkələrində ona maraq və biz gedəndə bizdən sağlamlıq arayışı istəyirdilər. İndi də elədir, bəli. Var mı? Bəli, mən hər bir tələbənin valideynindən sağlamlıq haqqında arayış, hətta özündən belə iltizam da alıram ki, yəni hər hansı bir müəllim tərəfindən yox, özünün yarışı vaxtı, güləşi vaxtı, məşq prosesində yüngül bir xəsarət alarsa, yəni bunun valideynin razılığından olsun. Hı-hı.
Çünki bəzi xəstəliklər var ki, məsələn, ürəklə bağlı olan xəstəliklər, ağciyərlə bağlı olan xəstəliklər var ki, xüsusən də bu astma xəstəliyi zətdə onlara görə biz Uşaqlarda bilinmir. Bir də gördüm, yəni indiyə kimi hiss eləməyiblər, görməyiblər, amma həmin məşq zamanı, ki, yüzü, ağır məşq, neçə dəqiqədir sizdə məşq qabağı? Razmikalar desiniz, 20 dəqiqə, 15-20 dəqiqə razmika yedirsiniz. Biz cücücüsüdə 1 saat, 25 dəqiqə, haradasa 1 saat, saat yarım bizdə məşq qabağı. Bəli, mən Alik müəllimin tələbəsi olmuşum cücücüsüdə. Mirəli müəllim. Bəli, Mirəli müəllimin ilk tələbələrindən olmuşum. Bir yerdə gedməmişdin. O, Talih var idi oğlu, o vaxtı kontakt karəsi. Dinamo. Ha, nə gözəl, nə gözəl. Ola bilər, indi reklam arası onu çöp görsün. Bu koronadan sonra yaddaş yavaş-yavaş artıq deyəsən dövrü gəlib çatdı ki, yaddaş qayıdır. İdman Universitetinin arxasında zalında məşq eləyirdi o vaxtda. Yox, mən məşqi nə vaxt buraxdım, mən sizə deyim, mən Mirəli müəllim buradan salamlayıram. Mirəli müəllim məşqdən sonra ki, bizə dedi, bazar günü gedirik, deməli, Çinməyə, dənizə, dekabr ayı idi. Mən başa düşdüm ki, yəni idman mənliyi deyil, dekabr ayında dənizdə mən niyə çinməliyəm? Amma yəqin ki, sizdə belə çətinliklər yoxdur. Yox, olmur. Aha. Biz belə deyək də, Mirəli müəllim kimi, köhnə tanınmış ustadlarımız kimi çox sıxa bilmirik indiki uşaqları. Biraz sıxan kimi uşaqlar 5-6 məşqdən sonra gəlmir. Yəni bizi də o vaxt Mirəli müəllim, sonra Azad müəllimə buradan salamı söyləyirəm, Pankration Federasiyasının prezidenti, onun da tələbəsi olmuş. Bizi dəhşət dərəcəsi sıxırdı. Bizi sürüyüb çıxarırdılar. Yəni durub özümüz gedə bilmirdik zaldan. Günah onların deyil, günah Van Damındır. Vay sən. Məncə günah Van Damındır ki, o dövrdə məşqləri elə göstərirdilər. Hamı elə bilirdi ki, karatenin birinci günündə şpagat deyirlər də, mütləq olmalıdır, 5 nəfər ayağından tutub dartırdı. Yəni, indi artıq bunların hamısı füxtələşib və başqa bir mərhələdədir. Səndə idmandan vəziyyət necədir? Mikrofon. Çox idman mənim üçün piyada gəzməkdir, yürüş eləməkdir də. Hə, televizorundan baxırsan idmana, yəni mənim kimi sənə Yox, piyada yəni yürüş eləyirəm də bir saat belə gün ərzində. Doğrudan. Ha. Yəni harasa gedirsən, yoxsa idman kimi buna baxırsan? Yəni bir park və ya hətta bir yol tapan kimi orada mənim üçün idman odur da. Hə, yəni gündəlik bunu eləmirsən də, sadəcə olaraq vaxtım oldu. Yox, piyada gəzintini yəni. Hə. Piyada gəzintini özüm üçün idman kimi qəbul eləmişəm. Alışqanlıq eləmişəm. Aha, bəli, bəli. Hal olsun sən. Günə nə qədər? Amma idman, amma fiziki... Günə nə qədər? 5 kilometr, 6 kilometr təxmini belə. Səncə mən günə nə qədər gəzərəm? Minimum 10 kilometr. Minimum 10 kilometr? Yox, 70 kilometrə yaxın avtomobillə gəzirəm. Amma özüm piyada gəzməyim 300 metrdən artıq olmur. Bu, mənim kimi təmbəl insanlarım. İnanmıram. Var da, yəni bir də mənəm, məndən başqa yoxdur. Biz, əgər Mirəli müəllimin yetirməsi olmuşuqsa, inanmıram. O, 2000-lərin əvvəli. Yox, elə hər şey arxivdən başlayıb. Hə, indi doğrudan da biraz təmbəlləşmişəm və mənim kimi insanlar var. Onları aktiv idmana, Çox. Aktiv həyata qaytarmaq üçün nə eləmək lazımdır? İdman zallarına dəvət etmək lazımdır. Onlara hər insanın, hər çəkisinə, hər yaşına uyğun ona idman proqramları vermək lazımdır. İstər belə deyək, trenajor fitnesdə, istər döyüş məşqlərində. Hər yerin yaş uyğun, fərindlərə, yaxşı uyğun hərəkətlər elətdirmək lazımdır. İndi təbii ki, 20 yaşlı, 18-25 yaşlı insanla bizim yaşımızdakı orqanizm eyni deyil. Və yaş qrupları var. Bəli, yükü götürmə qabiliyyətimiz artıq yavaş-yavaş zəifləməyə doğru gedir. Veteran sayılırıq da, yəni idmanda artıq 40-dan sonra veteran dövrü gəlir çatır. Bizə maksimum hansı ağırlıq vermək olar? Yəni, söhbət əlbəyaxa döyüşlərdən gedir. Əlbəyaxa döyüşlərdən gedirsə, orada, belə deyək də, ağır deyəndə öz çəkisinə uyğun para qoymaq lazımdır. Naparinqindən işləmək üçün. Ağır olmasın deyən çəkisi ondan ağırından olmaz. Yüngül də ki, yəni o çəkini hiss etməyəcək. Və ona da maksimum özünü o tərəfə, bu tərəfə eləsən, 40 dəqiqədən artıq məşq etmək olmaz. 40 dəqiqədən artıq. Bəli. Siz düşürsünüz 40 yaş, belə deyək də, 25 yaşa kimi olur birinci yaş qrupu, 40 yaş olur arsa 4-cü yaş qrupuna düşür. 4-cü yaş qrupuna ona uyğun 40 dəqiqədən artıq məşq elətdirmək olmaz. Çünki ürək ritmlərinin döyünməsi var, ürəyin qidalanması var və onun bədənindəki olan enerji var. Təbii, amma yenə də
bilirsiniz 40 deyirik. Mən baxıram o xarici bizim uşaqlıq elə bir ki izlədiyimiz Arnold Schwarzenegger olsun, Stallone olsun, hətta 82 yaşını keçən Chuck Norris, Benny Urquidosa baxırsan ki, yəni bu insanlar bu yaşda 82 yaşında insan formalarını saxlamaqla yanaşı zallarda elə yüklərlə işləyirlər, elə yəni məşqlər eləyirlər ki, yəni sadəcə olaraq insan baxır həsəd alır. Siz Cavid müəllim, o yeməkdən çox, sudan çox, ən çox vaxtını ayırır idmana. Elə təməlindən də idman olub deyən, yəni ona görə onlar üçün bizim qaldırdığımız belə deyək də çəki onlar üçün adi bir razmikav qızışdırıcı vaxt kimi istifadə edirlər. Ona görə belədir. Yəni ona görə dəyərli dostlar, heç vaxt gec deməyin. Tənbəlliyin daşını atın. Özünüzü divandan qopardın, necə deyərlər və ən azından çantanı götürün. Gedin idman zalına. Orada məşq eləməsəz də o çantanı götürmək özü bir məşqdir. Yəni o həvəsləndirəcək sizi. Bilirsiniz, Azərbaycanda bizdə idman günü-gündən çox inkişaf edir. 90-cı illərdə bizim vaxtımızda 92-ci illərdə şərait o qədər yox idi. Allah Ali Baş Komandamızın canını sağ eləsin. Yəni bizə idman sürətli dərəcədə artır. Hələ 90-cı illərin sonundan etibarən Olimpiya kompleksləri bəli, bütün ölkə ərazisində ən ucqar yerlərdə belə biz artıq idmandan yararlana bilirdik bəli, və bugün ən müasir avadanlıqlardır. Bəli, bizdə o vaxtı taxtanın üstündə məşq edirdik. Bugün artıq döşəklərin, tatamilərin müasir avadanlıqlarla məşq edirik. Bu da hansı rəhbərliyin idmana olan sevgisindən, qayğısından irəli gəlir. Yəni belə sevgi, qayğı varsa biz niyə passiv həyatı yaşayaq? Və bizim Azərbaycan idman kişilərində də passiv həyatı yoxdur. Bugün passivliyi olsaydı biz bu 44 günlük müharibədə heç vaxt Əlbəyxada qalib gələ bilməzdik. Təbii. Təbii və bugün bizim Azərbaycan, yəni adətən deyirik ki, böyük bir ölkə deyilik. Yəni həm ərazi olaraq, həm də əhali olaraq 10 milyon, yəni böyük bir əhali sayılmır. Yəni Çinə baxanda, Hindistana, Pakistana və digər ölkələrə baxanda buna baxmayaraq bizim nə qədər Olimpiya çempionumuz var. Bizim nə qədər real, official, rəsmi olaraq dünya çempionlarımız, Avropa çempionlarımız var. Yəni bu hər bir ölkədə, yəni bir Dağıstanla baxanda, yəni mikrofon. Bəli, Dağıstanla, Çeçenistanla tam bərabər gedirik. Çünki o da suyumuz eynidir. Bəli, eyni. O Qafqaz suyumuz eynidir. Dövlətlərin arasında, yəni Azərbaycan bu gün dünyada səs saldı. Bəli. O vaxt Azərbaycanın Xəzər dənizinə görə tanıyırdılar. Bu gün ancaq idmançıları bütün dünyada meydan oxuyur, səs salır. Bəyəx Səməd qardaşım bir görüntülər göstərdi. Erməni idmançısın. 2 dəfə məğlub eləyib. Özdə yəni nəfəs ala bilmir də, yerdə çavalayır, amma 3-cü dəfə də təzədən revanşa çağırıb, 3-cü dəfə. 3-cü dəfə o çağırıb. Bəli, 2025-ci ildə Almaniya. Ağlanmayıb elə. Hagen şəhərinin. Yəqin ki ağlanmayıb. Onlar ringə çıxana kimi. Fısıldayırlar. Ringdən sonra ki fısı da gedir onların. Aydındır. Bu barədə danışacaq istərdim ki bir ifa bax səndən. Olar mı? Çırpınırdın dağlara deniz, bakıp türküm.
Dəyərli dostlar, Gül kimi şov, Gül kimi qonaqlarımızla davam etməkdədir. Sənətdən və idmandan danışırıq. İdmanla sənəti də birləşdirən bəzi dostlarımız var. Onlara da yada sağlıq, da adlarını çəkməyə burada. Bu da çəkə bilər. Niyə olmasın? Hə, Pərvizdən danışırdıq ki, bu yaxınlarda powerlifting üzrə ilk üçlüyə daxil olmuş da. Mikrofon. Bəli, Pərviz qardaşımız xainən dəliklə məşğul olmaqdan da əlavə ağır atletika ilə də məşğul olur. İlk üçlüyə daxil oldu, qalib oldu. Təbrik edirəm. Yəni burada mən tək döyüş növünə məxsus olduğum üçün döyüş növünə aid olan idmançılar yox, bütün Azərbaycanın bütün idmançılarına uğurlar arzulayıram. Qalibləri də təbrik edirəm. Təbii, bir çox bizim ifaçılarımız var ki, bərabər idmanla da məşğul olublar. Biz məsələn Yalçın Zazada karate ilə məşğul olub dövründə. Fəxrəddin Manafov karate ilə məşğul olub dövründə. Daha sonra kimlər var idi bizdə? Futbolçularımız olub, müəyyən futbol oynayandan sonra bu zədələr falanlar bu yaranandan sonra keçiblər daha xanəndəliyə və yaxud da ki estrada ifaçılığına. Amma bir çox idmançılar da bu son dövrlərdə şoya qatılıblar. Söhbət ağır atletika ilə, fitnesslə məşğul olanlar, hətta futbolistlərimizdən də var. Bütün idman növlərindən var. Hətta Kobra Pərviz də elə qoşulmuşdu ki, yəni artıq bütün Türkiyə onu tanımaqdadır. Bir pop survivor. Survivor'a qatılandan sonra artıq bir pop ulduz kimi orada gəzir və hamı ondan şəkil çəkdirir. Yəni, əslində idmanın təbliği üçün gözəl bir vasitədir. Fikriniz var mı ümumiyyətlə, nəsə bir şoya, fona? Fikrimiz, desəm ki, yoxdur, deyəm, mənə sonra deyəcəklər ki, həftə 8-sən, mən 9 efirlərdəsən. Pis baxmıram. Yəni, öz sahənlə get, başqa sahələrlə də məşğul ol, maraqlan, dəstək ol. Mən şov biznesdə də böyük hörmətim var. Şov biznes adamlarından da var yanımda məşq edən. Yeri gələndə belə sənin kimi qardaşlarımızla, dostlarımızla dəvət edir, gəlir, işləş edir. Əslində, biz tarixə nəzər sağlıqda söhbət 70-60-cı illərdən gedir ki, o dövrdə baxanda bir çox Qalivud ulduzlarını hazırlaşdıran Brüsli olub. Və idmanın kinoya gəlməsində, idmanın ümumiyyətlə populyar olmasında çox böyük bir əməyi olan insan olub. İndi o dövrdə bir çoxları boksla maraqlanırdılar və boksdan başqa demək olar ki, idman növü tanımırdılar. Muhammed Ali var idi, daha sonra Rocky Marciano və digərləri var idi həmin dövrdə ki, tanınırdı və tam başqa bir növ, əlbəyaxa döyüş növü, yəni tək əllərlə deyil, ayaqlarla da döyüşmək olmağını göstərən, yəni həmin adam oldu ki, bir çox Qalivud ulduzlarının işlədi. Bizdə də bəzi idmançılarımız kinoya keçdilər. Yadımdadır, Tanrıverdi Allahverdiyev. Tanrıverdi müəllim özü də. Tanrıverdi müəllim 3 hissədən ibarət səhv etmirəmsə. Prokuror kinosunda da olublar onlar, mən biləm. Özünün çəkdiyi bir film olub. Həmin filmin təqdimatında mən olmuşam. İllər öncə olub. Sadəcə olaraq davamı gəlmədi. Həmin dövr kinoteatr dövrlərində düşmədiyi üçün ola bilsin, biraz aktual olmadı. Amma yəni davamı gəlməlidir belə filmlərin. Bunu Rusiyada da gördük biz. Belə filmlərin yəni aktuallığını daha sonra xarici ölkələrdə də gördük. İstəyərdik ki, bizdə də olsun ki, idmançılarımız yığışıb, demirəm Mortal Kombat yaratsınlar və yaxud da ki Street Fighter yaratsınlar, amma bizə uyğun bir şey eləmək olar. Mən düşünürəm ki... Buyur, Suro. Mən düşünürəm, məsələn, bu qələbədən sonra, vətən müharibəsindən sonra ki, bir neçə yəqin ildən sonra, bəlkə də bu illərdə filmlər çəkilir, yəni o müharibəni əks etdirir. Çox güman ki, orada bizim idmançılarımızdan istifadə olunacaq təbii ki, və yaxud da elə aktyorlarımız lazımdır ki, orada... Ya, müharibə filmləri bizdə həmişə çəkilib. Yəni, bu Sovet dönəmindən Həzəslanovdan tut, ta bugünə kimi müharibə filmlərimiz çəkilməkdədir. Və həmin filmlərdə də idmançıların köməkindən istifadə də eləyirlər. Yəni, orada müəyyən kaskadörlər olur, müəyyən həmin başrolda olan insanları hazırlaşdırmaq, o aydın məsələdir. Sadəcə olaraq sırf idmanın təbliğindən söhbət gedir. Məqsələn, boksçu, karateçi, Rafael Ağayevimiz var bizim. Bizim Rafaelimiz var ki, qara brilliantdır, bunu bütün dünya tanıyır. Zabitimiz var bizim.
Əli İsmailovumuz o vaxtıykən, indi də əlini salamlayırıq buradan. Bəyəxları o incə sənətlə, yəni idmandan bağlılığın eyni səviyyədə, eyni vaxtda bunu aparmaq olar ya yox. Elə sənət var ki, məsələn, aktyorluq sənətində bunu eləmək olar, o daha sənə uğur gətirə bilər. Başqa sahələrdə o, belə deyək ki, lap kriminal filmlər olsun, biopik filmlərində olsun, istifadə oluna bilərsən. Ancaq ki, məsələn, xanəndəliyin, belə deyim də, haradasa biraz boksla məşğul olasan, istər-istəməz burundur, qulaqda müəyyən şeylər var ki, orada sınır ya... hərəsinin bir cür görünüş alırsan da elə deyil. Güləşçi görünüşü var, boksçunun öz görünüşü. Efirə görə biraz mimika dəyişikliyi olur, ona görə deyirsən də yəqin. Yəni muğam sənəti ilə bir anlıq hərəsi tutuşdurma olmur da, onunla oturub tarkamanla haradasa oxuyasan, mən elə başa düşürəm, öbür fikrimi deyirəm yəni. Ola bilər. Əslində, söhbət musiqiçindən gedirsə, simli alətlərdə ifa eləyəndən gedirsə və ya nəfəs alətlərdə, bəli, idmanla məşğul olanda qollarda biraz bərkimə olur və o notları itirə bilərsən və yaxud da ikində. Ya da bizim gözümüz alışmayıb da ola bilsin ki. Amma ifaçı müəyyən dəbilqələrdən istifadə eləyə bilər, yəni narahat olmasın, rahatlıqla gedə bilərsən. Mən səninləyəm, qorxma. Sən get, mən də gələcəm. Bir söz dedin, qatar getmək məsələsi. Ona görə... Yox, biz efirdən sonra danışdıq. Prosto göz qaytarır Cavid müəllim, məşq eləyir. Başlayarız. Ham mənə ki, məşq eləsi, onda nə olacaq? Hə, bu idmanın popülər olması üçün nələr eləyirsiniz? Məsələn, Agil Acalov bu yaxınlarda qonağım idi. Agili salamlayıram buradan. Agilin, məsələn, qatqıları çox böyüdü idmanın popülərləşdirilmasında. Siz nələr eləyirsiniz? Az yaşlı uşaqları, belə deyək də, sosial şəbəkədə tez-tez məşqlərini paylaşırıq ki, yəni, uşaqları indi bu yaşlardan sağlam ruhən, sağlam möhkəm böyüməsi üçün istənilən bir idman növünə qoysunlar ki, gələcəyə həm sağlam olsun, həm Azərbaycanın üç rəngli bayrağını beynəlxalq arenalarda dalğalandırsınlar. Bəs, yaxşı, nə məsləhət görürsünüz? Peşəkar idman və yaxud həvəskar? Məsələn, deyirsiniz, uşaqlar gəlsinlər, məşq eləsinlər, peşəkar olsunlar, geçsinlər, bayrağı qaldırsınlar. Yəni, həvəskar qaldırmaqda biraz çətin olardı. Amma peşəkar, amma bunun zədələri var. Yəni, bunun ağır fəsadları var. Yəni, idmançı çıxır, döyüşür, müəyyən zərbələr alır və həmin zərbələrdən sonra reabilitasiya kursları keçməlidir. Bu da təbii ki, öz cibindən olmalıdır. Müəyyən hallarda və maddiyyat qalsın bir qırağa, bunun mənəvi problemləri olur, bunun fiziki problemləri olur. Yəni, peşəkar idmanla məşğul olmaq kütləyə məsləhətdir ümumiyyətlə? Bəli, mən peşəkar tərəfindəyəm. Peşəkarlıqla məşğul olandan sonra tanıdıb, döyüşü, hər hansı bir idman növünə ortaya qoyandan sonra dövlət tərəfindən dəstək olunur. O zədələrində tam şəkildə dövlət tərəfindən müayinəsi olunur. Yəni, əgər sən bir yaxşı idmançısan, döyüşçüsənsə, ortaya qoymuşsansa, dünyada, Avropada tanıtmışsansa, bayrağı yüksəltmişsən, bəli, bugünkü gündə dövlətimizdə həmin idmançının arxasında dayanır. Mən özüm noyabrda 29 ili tamamlayıram idmanın sahəsində olduğumu. Yəni, bugünkü gündə hər hansı bir problemim, çətinliyim, müayinəm olduğu təqdirdə dövlətim sağ olsun. Gözəl. Ayala. Tural, mikrofon zəhmət olmasa. Aron yoxdur da, deyirəm mikrofonla. Bu, bir çox xanəndələr var. Bir çox yarışmalar oldu. Xalq ulduzundan tut, ta muğam yarışmalarına kimi və saysız, hesabsız, bilmirəm, yəni onları sahib qutarmaq olarmı, bir çox insanlar tanındılar. Və tanınanların içində, artıq əməkdar və xalq artistləri adlarını alanlar da oldu və idmanda necə deyilir ki, dövlətin dəstəyi oldu bir çoxlarına, onların da qatqısı oldu təbii ki. Bu, sizin sənətdə seçilmək üçün neyinəmək lazımdır? Yəni, səs hamıda var. Düzdür, mikrofon biraz yaxın. Səs hamıda var. Demək olar ki, əksəriyyətiniz 90% eyni muğamlara, eyni bəstəkar mahnılarına müraciət edirsiniz və demək olar ki, hamınızdakı türklər demişkən takım elbisədə gəzirsiniz. Yəni, qalstuk, kostyum,
saçlar hamı demək olar eynidir. Burada fərqlənmək üçün nə etmək lazımdır? Valla biraz o dövr zaman məsələsi var da, dəyişmək məsələsi var. Çünki bir 10 il bundan qabaq ki, indiki incəsənət abahavası ilə, musiqi abahavası ilə belə deyək, 2009-cu ildə də xalq ucunda mən qalib olanda. Bu gün müqayisə eləyəndə o vaxtın deyək ki, populyar mahnıları ilə bugünkün yanaşı qoyub müzakirə eləyəndə görürsən nə qədər tamam başqa musiqidir. Tamam başqa havadır. Söhbət estradadan gedir yoxsa sizin ümumilikdə bizim sahədə də olsun. Aha. Yəni maşallah olsun elə xanəndələrin də çoxu dəqiqə toy mahnıları oxuyurlar. Yox, toy mahnıları başa düşdüm, amma siz yarışmada müraciət elədiyiniz Ələkbər Tağıyev olub, Ramiz Mirişli olub, Tahir Əkbər olub və yəni indi də onlara müraciət olunur. Yəni eyni mahnılardır. Zövqlər məsələsi var da, biraz dinləyici zövqü. Bayaqları bir söhbət gedirdi aşağıda. Aha. Bu TikTok'da olan izləmələr, nə qədər insanlar kimləri izləyirlər. Yəni, müəyyən qədər adam təəccüblənir ki, axı, burada bir mənalı bir şey yoxdur. Amma, məsələn deyirəm də, milli musiqiçilərin o qədər izləyiciləri yoxdur. Bu janrın, bu stilin, dediyim. Bəs mən onu deyirəm. Bax, sual başa düşmədim. Yox, bildim. Fərqlənmək yəni, üçün nə etmək lazımdır? Deyirəm ki, 100 nəfərsiz, aha, misal üçün. 99-uz eynisiz. Birin qoyuram bir qırağa, yəni ki, bu, məsələn, Pərvizdir. Aha. Gedir idmanla məşğul olub, biraz bədən işi falan, aha, ama 99-u eynidir də. Yəni, Pərviz idmanla öz görünüşü ilə biraz fərqlənir. Bu 99-un arasında isə önə gedənlər var. Amma səs etibarilə demək olar ki, hamısı eyni mahnı oxuyur, eyni səsə malikdirlər. Necə olur ki, kimsə qabağa gelir? Yəni, hal-hazırda belə deyim də, milli musiqidə, milli mahnı janrında deyim, kimsə nəsə qeyradili eləyə bilmir, təbii ki. O, ola bilər, bir toy mahnısı oxusun nəsə, qeyradili bir şey, o qeyradili sayılmır yəni. Sənətə, incə sənətə verdiyin tövbədən gedir söhbətdə, belə deyək, bunun başında birinci növbədə odurur. Yəni ki, ola bilər, ara mahnısı oxuyasan, çox toya gedəsən, bu sənətə xidmət demək deyil. Amma ki, sənət abhavasında qalanda, mən səmmi deyim də, biz düzdüba dediyiniz kimi, o oxunmuş mahnıları oxuyuruq. Ola bilər yeni aranjimanda, ola bilər. Yəni, başqa bir əlacımız yoxdur. Çünki bəlkə də düşünüb nələrsə eləmək olar. Deyim sən cavabı. Onun üçün böyük komanda lazımdır. Deyim sən cavabı. Tər apardı səni. Qoy mən səni yerimə deyim. Kimin müəllimi, kimin? Necə deyərlər? Day, day, yaxşıdırsa o da gedəcək. Mən da ona gec çıxmıram. Dur oxu. Ona gec çıxmıram.
usanmaz mı? Ağlı söhbətlərimiz gedir bizim Gülkümüşoğlu'da hal-hazırda. Sənətdən danışırıq və bir balaca sosial şəbəkələrdə getdik. İstərdim ki, biz elə bu arada bu sosial şəbəkələrdən ki danışırdıq, TikTok olsun və ya Instagram olsun. Bir ara Facebookumuz var idi. Bu Adnoklassik var idi. İndiki Adnoklassiki yada salan yoxdur. Hamı TikTokdan danışır, amma TikTokda olan kütlə, baxışlar, onlar heç nəyə əks elətdirmirlər. Yəni bugün, mikrofonu götür zəhmət olmasa, bugün TikTokda kim populyardırsa, fakt deyil ki, 5 aydan sonra, 6 aydan sonra mı yada düşəcək. Çünki biz bunu 2012-dən, 2013-dən Instagramda gördük ki, kimlər gəldi, kimlər getdi, ümumiyyətlə izləri də qalmayıb. Ona görə bəzi ifaçılar, TikTok üçün işləyənlər belə, Facebook üçün işləyənlər belə, hətta İsmail Yekanın bir ara Facebook idi ya, Adnoklassik idi, nəsə belə bir mahnısı var, Facebook. Yəni, o şey üçün işləyənlər başa düşməlidir ki, o dövr dəyişdikcə gedir. Amma radio, televiziya və ümumi kütlə tam başqa şey tələb edir. Necə ki, Ələkbər Tağıyev olsun, Ramiz Mirişli olsun, Fikrət Əmirov olsun, Emin Sabitoğlu olsun, onların musiqiləri yaşayırsa, onlar yaşayacaq. Amma o 2 gün içində olanlar o yaşamayacaq və o müğənni də yaşamayacaq. Sadəcə o dediyiniz ki, musiqi tipləri var da bugün yaranan, o sənət aləmin, sənətə bir zərbə vurur, gecikdirir. Məsələn, bugün yaxşı bəstəkarlar çıxa bilər ortaya. Bugün bəlkə də ilə əsərlər yazılır, sadəcə o onu çıxardır ortalığa, o mahnılar vurub onu sıradan çıxardır. Mən razı deyil, bax. Neçə növ əlbəyaxa döyüş növ var? Saymısız mı? Muay Thai'dan tutmuş, Brezilya jiu-jitsusuna kimi nə qədər var? Bugün elementar kickboxingdə... O da gedir, əl və yaxud döyüş növünü bir növü gedir. Elementar kickboxingdə bəlkə də 100-ə yaxın şaxələr var. Bəli. Amma olimpiya oyunları var. Ki bu olimpiya oyunlarında idmançıların ən belə, nətər deyərlər, qaymaqları gedir ora. Futbol da var orada, orada üzgüçülük də var, orada karate də var, güləş də var, boks da var, bir çox idmanlar. Bir nömrəli idmançılar, döyüşçülər gedir. Bəli, ölkənin əsas idmançıları oraya yığılır. Və bugün fikirləşmirlər ki, Taylandda hansısa WVC kateqoriyasında bir nəsə bir yarış olacaq, o bizə mani törədir olimpiyaya getməyə. Xeyr, fikirləşmək lazımdır ki, səviyyəli, səliqəli, illərlə, ola bilsin sən, Allah bilinmir nə qədər ömür verib sənə və səndən öncəkilər də bunu bilmirdi. Sadəcə olaraq işləri elə qurmaq lazım, söhbət səndən getmir. Ümumilikdə sənətdən danışırıqsa, zərbədən danışırıqsa. Bu zərbə deyil, ona fikir vermək lazım deyil mənə elə gəlir. Qıraqdan bir izləyici kimi, razısan mı yoxsa yox? Mən sizin dediyinizdən də razıyam, bəli, təbii ki. Amma qardaşımızdan da razıyam, nə də razıyam. Bugünkü gündə əhalinin kütləni bu TikTok, sosial şəbəkə televiziyadan çox ayırıb, həqiqətən çox ayırıb. Yəni, bugünkü gündə oturub evdə televiziyaya oturub qarşısında izləmirlər, amma hamının əlində bir smartfon TikTokda... Düz elirlər, günah televiziyalardadır. Niyə? Günah televiziyalardadır. Maraqlı kontentlər irəli sülsələr, yəni insanlar sosial şəbəkələrdə oturmayacaq. Günah bizim aparıcılarımızdadır, günah bizim redaktorlarımızdadır. Yəni bugün insanların marağına səbəb olacaq işlər görmək lazımdır. Bilsiniz, Cavid müəllim, yox, aparıcı birisiz. Biri mi? Başqa birisi. Yox, bizim böyük hörmət, yəni efirə görə demirəm, hörmətimiz var. Yəni yetərincə özünüzə, yəni efirə uyğunda aparıcılığınızı eləyirsiniz. Amma TikTokda orada nəzarət yoxdur axı. Senzura yoxdur. Nəzarət yoxdur deyən onlar danışıqlarına da fikir vermirlər. Yəni xal toplasınlar, nə bilim, jeton alsınlar deyən hər cür yola da girirlər, rola da girirlər. Ona görə qardaş bayaq onu vurğuluyordu. Amma bizim efirdə bir problemimiz yoxdur. Yəni, deyim ki, efirindən, aparıcıdan, yəni, hər kəs öz yerindədir. Sadəcə bu TikTok sosial şəbəkəsi tam məşhurlaşandan sonra bütün hər şeyi vurdu, çıxdı. O məşhurluq, yəni, yerin deyirəm ki, müəyyən bir
vaxta kimidir, müəyyən bir işə kimidir. Vaxtı var. Ondan sonra televiziya, itib gedir. Televiziyaların verdiyi kontentlər də müasir dövrün tələblərinə cavab verməlidir. Yəni, bugün biz əgər 90-cı illərdə, 70-ci illərdə, 2000-ci illərdə verilən kontentləri davam elətdiririksə, inkişaf elətdirmiriksə, eyni söhbətlər elə fırlanırsa, eyni verilişlər fırlanırsa, dəyişmirsə, günah bizdədir. Bəli, maraq olmayacaq onun yəni, təbii çünki, ki. Çünki insanların hamısı TikTokda deyil, digərləri başqa bir layihələr axtarır YouTube-dan və yaxud da ki, xarici kanallardan nələrəsə axtarırlar. Yeni türk seriallarına baxırlar, nə bilim, xarici seriallara baxırlar. Niyə yerli seriala az baxılır? Məsəl üçün, indi tutam siz rejissor deyirsiniz bunu, sizinlə müzakirə eləyək, yəni sabah qonağımız rejissor olacaq, ondan bu ətraflı müzakirə eləyərik. Sadəcə olaraq eyni şey veririk. Yəni, burada bayaq dediyim kimi, ideya məsələsində biz problem yaşayırıq. Ad olaraq başqa ola bilər, amma hamı eyni. Eyni. TikTok-a isə çox fikir vermiyor. Yəni, TikTok bugün var, gələn il başqa bir şey çıxacaq və o jeton alanlar da o jetonu bilməyəcək harası alsınlar, neynəsinlər. Yəni, bunu dəfələrlə də biz görmüşük ki, o jetonları ayılardır, nə bilim, nədir o, pələng şirlərdir, filanlardır. Hə, mənim hələ də TikTok-um yoxdur. Yəni, və ümumiyyətlə kimsə mənə deyir ki, gir, bax ora, mənim marağım yoxdur daxil olmam. Mikrofon, şiri qazanmaq üçün bir-birinə gör nə qədər tək qurulmuş sözlər. Vallahi bilmirəm axı. Şiir yani. Hardasa belə deyək, 700-800 manat qiyməti olmalı. Nə qədər? 700-800, düzdür. Bir orta statistik normal müğənninin, yaxşı müğənninin yarım saatı neçədir? Elə təxmin eləyilə var da. Yox, 3-4 dəfə artıq olar. Yəni, 3-4 dəfə biraz artıq olar. Ona görə, yaxşı bir iş görəndə, yəni, rahat gedib o toydan və yaxud da ki, başqa konsertlərdən o pulu qazanmaq olar. Yəni, fikri ora yönləndirmək lazım deyil. Yeni görünür dünyanın yeni qanun qaydalarına uyğunlaşmaq lazımdır. Biz də bir neçə dövrlərdə yaşamışıq da. Sovet dövründə doğulmuşuq. Sonra yəni, müstəqillik dövrü gəldi. İndi, maşallah, lap yeni yetmələr görsünüz nə qədər sosial şəbəkəni işlətməkdə daha aktivdirlər, bizdən daha zəhinlidirlər, güzüdürlər. Gəncliyə bizim ümidimizdir ki, o gəncliyə o ideyalar deyir, ya ideya müəllifi. Mən çox vaxt onlardan gözləyirəm əsasən. Baxın, bugün neçə tələbəniz var? Bir 100-ə yaxın tələbəm var. 100-ə. Yəni yaş qruplarına böləndə. Ən aşağı yaş və 18 yaşına kimi olan, yəni 16 yaşına kimi bəli. Olan neçə nəfərdir? 8-16. Harsa 20-25 nəfər. 20-25. Bəli. Deməli, dörddə biri bəli. Bizim yeni yetmələrdir və uşaqlardır, gənclərdir. Bəli. Deməli, insanlar bir tək burada yaşamırlar. Bir tək bunun içində yaşamırlar. Bəli. Onu düz deyiniz. Yəni, buradan çıxıb, rahatlıqla gedib, təbiət qoynuna da gedirlər və parklarda biz gəzəndə də, özün deyirsən, parkda məsələn gəziş eləyirsən, parklarda da görürük ki, müəyyən idman alətləri qurulub ki, orada məşqlər gedir. Hətta yer belə olmur. Dəfələrlə bunu görmüşük. Ona görə hər şeyi buna bağlamaq lazım deyil. Mən özüm də xananda müəllim işləyirəm. Zəngilan şəhər musiqi məktəbinin müəllimiyəm. Gözəl. 13 il, 14 ildir yəni müəllimli stajım var. Aha. Belə deyim, o qədər mənim də gördüyüm məlli adı xanəndəli sənətində, o dərs dediyimiz pedagoji fəaliyyətdə o qədər, məsələn, görürəm dəyişikliklərə ehtiyac var ki, amma mən bugün söz sahibi deyiləm, axı o dəyişəm onu, müəyyən adamlar var ki, onlar proqram verir bizə ki, dərs keçmək üçün, qəzəllər. Görürsən, uşağa ərəb-fars dilində yazılmış sözlər, qəzəllər var ki, o uşağı çətinliyə salır əslində, muğamların içində. Bəli. Müasir, daha müasir dövrün çalışdığımız qədər məsələn müəyyən müasir Əli Ağa Vahidin qəzəllərindən bunlardan öyrədir ki, uşaq hardasa həzm eləyə bilsin Bəxtiyar Vahabzadənin qəzəllərindən. Və müasir təsniflər lazımdır. Necə ki, bax, Əlbaba Məhmədovun yazdığı Xudayar təsnifi, Allah rəhmət eləsin, Xudayar ifa elədi, onun adı ilə artıq bağlanır. Artıq o müasir dövr deyək ki, təsniflərinə aiddir də. Daha qədim təsniflər var ki, onu görsən uşaqlar artıq çətinlik çəkir ifa eləməkdə. Təbii ki, burada dil bariyeri var.
bu işdə də biraz dəyişikliklər lazımdır, amma yəqin ki bunu da düşünən insanlar var da. Yəni əslində çox şeylər dəyişilməlidir. Əsas da ki beyinlər də bəli, təbii ki. Çünki bu gün elementar olaraq biz avtomobil sürərkən insanların təfəkkürünü orada görürük. Yəni bunun üçün harasa getmək lazım deyil. Sadəcə olaraq sükan arxasına keçib və yaxud da ki sükanın arxasına keçməyə də ehtiyac yoxdur. Qıraqdan dayanıb izləyə bilərsiniz ki, məsələn, avtobuslara yol verilirmi? Təcili tibbi yardım avtomobillərinə və ya operativ avtomobillərə yol verilirmi? Yük maşınlarının əyləcləmə sistemini bilirlərmi, bilmirlərmi, qabaqlarında necə saxlayırlar? Yəni bunu elementar olaraq yolda biz izləyib görə bilərik ki, təfəkkürlər dəyişir yoxsa yox. Nə vaxt ki orada dəyişəcək? İnsanlar deməli yavaş-yavaş hər sahədə artıq dəyişilməyə başlayacaq. Siz Zavud müəllim, heç yol verməyə kənara qoyaq. Svetoforda, şıxforda dayanmasın. Bəli. Sarıdan yaşıla yeni keçir, bəlkə heç keçmir. Hı-hı. Bir də görsən bir iki maşın ya üç maşın ya arxandakı elə siqnalın üstünə oturub. Elə bu hamısı ondan irəli gəlir ki, səbirsizlikdir, əsəbdir, stressdir, fikir başqa yerdə. Mən tez gedim. 5 dəqiqə getsən rahat gedərsən. Ona görə rahat yaşamaq lazımdır. Gərginliyin içində yox. Başa düşürük, hamının maddiyyat problemi ola bilər. Yəni imkanının da maddiyyat problemi var. İmkanı da fikirləşir ki, mən təyyarəmi necə dəyişim. Yəni hər bir sahədə bunu tapa bilərik. Sponsorlar haqqında məlumat verim. Mən Turalı deyəsən biraz çox sıxdım. Yox, əslində belə diskussiya aparmaq inkişaf eləmək deməkdir. Bəli, reklamlara keçək. Biraz nəfəsimizi dərək, daha sonra sponsorlara təqdim eləyərik. Ağır söhbətlər demişkən, qayıram bu ağır söhbətlərinə. Keçirəm sənin öz şəxsi gələcək planlarından bağlı olan işləri. Nələr fikirləşirsən? Gələcək planda bir neçə mahnılar istəyirəm ki, yəni vətənpərvərlik ruhunda bir neçə mahnılar yaratmaq. Çünki bu bulunan əvvəlki mahnılarda bir həsrət vardı, niskil vardı. Amma artıq o qalibiyyət ab-havasına uyğun sözlər də dəyişilməlidir. Musiqinin ab-havası dəyişməlidir. Majorlarda musiqilər yaranmalıdır bu öz yerində. Ehtiram bəy bu yaxınlarda Laçının mahnısını təqdim eləmişdi. Çox yüksək səviyyədə gözəl alınıbdır. Allah Məhəbbət müəllimin də ruhunu şad eləsin. Ruh şaddır, çünki onun doğulduğu Laçın torpağı bizim belə deyim, artıq öz lazımı yerindədir. Lazımı yerində, lazım insanların əlindədir. Şükürlər olsun bu günə. İnsan hər zaman axtarışda, sənətçi axtarışda olmalıdır. Bir də yaxşı musiqilər, bəstəkarlar yaratsa daha yaxşı olar da peşəkar bəstəkarlarımız. İnşallah ki, yaradarlar. Yaradırlar əslində. Sadəcə olaraq dəfələrlə bununla bağlı danışırıq. Yaxşı bir şeyi yaradanda baha satırlar deyənə. Ondakı hər müğənnini ala bilmir. Yəni, birinci təkliflər oralara gedir. Daha sonra nələr qalır, nələr qalmır. Bax, məsələ odur. Vaxtında götürmək lazımdır. Cahangir Cahangirov yazıb. Cənnətim Qarabağ, zinətim Qarabağ. Sözlərini unutdum. Yəni, bu Cənnətim Qarabağ musiqisi mahnısı da. Görürsünüz, o aktuallığın gözəlliyini itirir. Və yaxud da Şuan Dağları mahnısı. Yəni, milli tarkamanla, belə deyim, milli alətlərlə çalıb oxunmalı musiqilər olmalıdır ki, necə ki, Xudayar təsdifi yarandı, o Əlbaba Məhəmmədov yazmışdı, bəstələmişdi bunu. Yəni, bu istiqamətdə mahnılar deyirəm mən, bu ruhda. Onlar, o istiqamətdə də yazan bizim bəstəkarlarımız var. Sadəcə olaraq, onlar da küsübləri bəlkə ki, bizim mahnıları oxumurlar. Yəni, sizi qovuşdurmaq lazımdır bir-birinizə. Yəni, qulaq asırsan, görürsən axı, o deyil. O deyil, yaxşı. Onda bir o mahnıdan oxu, hal-hazırda efirimizin davamında. Ömrüm günüm bağlı sənə Şan şöhrətli Azərbaycan Əzəl gündən anasan mən
Ey qüdrətli Azərbaycan, əzəl günlərin oğlam sənə. Ey qüdrətli Azərbaycan, müqəddəs daşın var. Bizə canlan da əzizdir, üç rəngli müzəffər bayrağın var. Günəş qədər o təmizdir, mən sənin uğrunda vuruşlar. Çünki səni candan sevən, şan şöhrəti dünyalar gəzəyən, övladın var Azərbaycan, şan şöhrəti dünyalar gəzəyən, övladın var Azərbaycan. Səs və qüvvət. Çox sağ olun. Doğrudan da gözəl bir ifa. Təşəkkür edirəm, var olun. Samet, düzgün müraciət. Buyur. Yəni, bu olar gərək. Sən bayaq yarımçıq qalmış söhbətimiz. Bu erməni döyüşçüsü ilə bağlı, revanşla bağlı. Nə vaxt olacaq revanş? İnşallah 2025-ci ilə planı. 2025? Bəli. Aha. Əslində bu döyüşümüz bizdə olmalı idi 2022-də. Bu pandemiya ilə əlaqədar, yəni döyüşün vaxtı assosiasiyanın rəhbəri tərəfindən. Yaş fərqiniz nə qədərdir? Yaş fərqində o məndən 2 yaş kiçikdir. Yəni 36 yaş var onun. Avantaj ondadır onda haradasa. Yəni bu dəfə. Bizim cənab prezident necə göstərir? Dəmir yumruq vurub məhv edəcək. İki dəfə məhv etmişiksə, üçüncünü də məhv edəcək. Bizim üçün heçsinə də. İnşallah. İnşallah. Ümumiyyətlə, planlar nədir? İdmandan, kariyerini nə vaxt yekunlaşdırırsan? Bu son döyüşümdən sonra yekunlaşdıracağım. Yəni, ondan sonra... Ondan öncə döyüşlər olacaq mı? Yəni, ondan sonra olacaq. Ki... Yəni, belə deyək ki, beynəlxalq dərəcəli döyüşlər deyil də, xırda döyüşlərdir. Yəni, hər hansı bir ölkələrdə görüşlər olacaq, döyüş görüşlər. Amma belə deyək, ən yüksək zirvə döyüşümüz 2025-də. Ondan sonra da keçəcəyik, bəyək siz işlətdiniz veteranları. Tələbələr yetişdirəcək ki, bizim davamçımız olsun. Hər zaman gənclər oturub baxırlar idmançılara və onların pullarını sayırlar. Bunu biz Cristiano Ronaldo transfer oldu, nə qədər aldı, Messi nə qədər aldı falan. Oturub bunları sayırlar, üst-üstə gəlirlər ki, özlərinin həyatı boyu nə qədər qazanacaqlar. Və idmançılar, məsələn, deyir ki, getdi orada, fan döyüşdü, nə qədər alırsınız? Şükür, yetərincədir. Yetərincə? Bəli. Ya, mən özümə görə soruşmuram, mən bilirəm, yəni, bilmək istəyənlər var idi sadəcə olaraq. Dəyərli dostlar, bugün gül kimi şovda gül kimi qonaqlarımız var idi, dəyərli sənətçilərimiz. Çünki idman da bir sənətdir və öz sözünü demiş idmançımız, bizim Səməd bizimlə bərabər idi və Turabın ifasını da dinlədiyi, ifalarını dinlədiyi hər ikinizə uğurlar arzu edirəm. Öz sahənizdə, öz tələbələrinizdə, ümidvaram ki, tələbələrinizdə müəyyən nəticələr əldə eləyəndə müəllim də onlarla fəxr eləməkdədir. Bugünlük bu qədər və sonda istəyərdik səndən daha bir ifa dinləyək və bununla da efrimizi yekunlaşdıraq.